Salam dostlar. Heyvanlar satılır. 800 baş heyvandır. Hamısı boğazdır. Bir 100'e kadar doğub. 20 tane içinde koş var. Qara dolaq cinsidir. 250 dənəsi birinci qarına şişəkdir. Belə yetiklərdəki çoxdur. Hər gecə 5-i 10-u doğur. Hamısı boz qoyundur. Bunların hamısı doğmayıb. Xam şişəklərdir. Riyal alan olsa zəhm vursun. Mallanda dəyişirik barter şəklində. Şəhərlərin hamısı birinci qarınadır görülənlər. Əziz dostlar, qardaşlar. Bunlar hamısı yelənlidir. Sırf damazlı heyvanlardır. Komda satılır, istə-istə də satılır.